COP29-un prezidenti Muxtar Babayev iştirakçı ölkələrin hökumətlərinə rəsmi məktub göndərib. Britaniyanın Business Green nəşrində dərc olunan məqalədə bu barədə məlumat verilir. COP29 iqlim sammitinin prezidenti təsdiq edib ki, iqlim maliyyələşdirilməsinin yeni hədəfi haqqında qlobal razılaşmanın əldə edilməsi qarşıdan gələn konfransda danışıqların əsas bəndi olacaq. Məktubda həmçinin çərçivə konvensiyasının tərəfləri olan inkişaf etməkdə olan ölkələrin ehtiyaclarını və prioritetlərini nəzərə alaraq iqlim maliyyələşdirilməsi sahəsində iddialı və real məqsədi razılaşdırmaq zəruriliyindən bəhs edilir.